Azərbaycan rəhbərliyi etdiyi müxtəlif illərdə Cənub bölgəsində səfər edən Heydər Əliyev sadə və zəhmətkeş insanlarla görüşmədən oranı tərk etmir də. Lənkəranlılar dövlətçiliyimizin qorunması yolunda həmişə əllərindən gələni edib deyən Heydər Əliyev bu rayona sonuncu səfərini 1998-ci ildə reallaşdırıb. Şəxsiyyətin gerçək miqyası onu itirdikdən, zaman keçdikdən sonra bilinir. Necə ki, biz Heydər Əliyev şəxsiyyətinin, Heydər Əliyev fenomeninin əsl miqyasını illər keçdikcə daha dərindən anlayırıq. Heydər Əliyev fenomeninin əsas xüsusiyyətlərindən biri də ondan ibarət idi ki, o başladığı işlərin nəticəsini əvvəlcədən görür və hesablaya bilirdi. Dünənin, bugünün və gələcəyin partiyası adlandırdığı Yeni Azərbaycan Partiyası tez bir zamanda ölkənin ən nüfuzlu və aparıcı siyasi qüvvəsinə çevrildi. 1992-ci ildə əsası Heydər Əliyev tərəfindən qoyulan Yeni Azərbaycan Partiyasının ilk təsis konfransına ölkənin bütün bölgələrindən ziyalılar iştirak etmək üçün Naxçıvan Muxtar Respublikasına üz tutdu. Azərbaycanın ən böyük siyasi partiyası olan Yeni Azərbaycan Partiyasının ilk qurultayında seçilən 51 nəfər siyasi Şuranın üzvləri arasında Maşallı rayonundan gələn Şirvan Əbilov da var idi. Naxçıvanda Yeni Azərbaycan Partiyasının təsis konferansında iştirak edirdim. Ondan da bir gün əvvəl Heydər Əliyev rəhmətlik mənə demişdi ki, sən orada çıxış edərsən, çünki o bölgədən yeganə adamsan gəlmisən, sən çıxış elə, dedim, eləyərəm bəli. Yeni Azərbaycan Partiyası yarandığı gündən 15 il Masallı rayon təşkilatının sədri olan prezident təqaüdçü Şirvan Əbilov Ulu Öndərlə 6 dəfə görüşməsini bir ömürlük xatirə hesab edir. Mənim siyasi şura üzvlüyüm təklifini ölkənin, dünyanı heyrətə gətirən Heydər Əliyev kimi bir şəxsiyyət veribsə, o mənim ömrümdə ən gözəl xatirədir, əbədi mənimlə o qalacaq və mən o vaxtdan da elə bu işimə görə, bu işə Heydər Əliyevin bu mənə olan münasibətini görə qurur hissi keçirdirəm. Ümumilikdə Heydər Əliyev Azərbaycan rəhbərliyi etdiyi müxtəlif illərdə Cənub bölgəsində 30 dəfə rəsmi səfərdə olub. Biləsuvar rayonunda 5, Cəlilabad rayonunda 6, Masallı rayonunda 2, Astara rayonunda 11, Lənkəranda isə 6 dəfə rəsmi səfərdə olan Heydər Əliyev burada bir sıra görüşlər keçirib. 1973-1974, 1976-1979, 1982-1998-ci illərdə ümumili lider Heydər Əliyevin Lənkərana etdiyi tarixi səfərlər hələ də sadə insanların yaddaşında şirin bir xatirə tək qalıb. Heydər Əliyev Kulakovla birlikdə bizim safımıza Əsrin keçdi qırmızı bayrağı verməkdən ötürü gəlmişlər. Mənim də xoşbəxtliyim ondandır ki, onlar döndülər bizim evə. O vaxtda da mənim rəhmətli yoldaşım Hüsrü Əliyevə təndirdə isti çörək bişirirdi. Rəhmətli yoldaşım onları təndir isti çörəklə qarşıladılar. Heydər Əliyev dedi ki, görürsən ki, Lənkəranın isti çörəyi də bizə nəsib oldu. Milli lider Heydər Əliyev dünya müqyaslı bir siyasətçi olmasına baxmayaraq, həm də daim sadə vətəndaşların, zəhmətkeş insanların yanında idi. Dahi rəhbər bölgələrə etdiyi çoxsaylı səfərlər zamanı insanlarla görüşündə, onlarla səmimi söhbətlər aparıb problemlərini dinləyirdi. Respublikanın bir çox bölgələri kimi, Cənub bölgəsinin sakinləri də Heydər Əliyevlə etdikləri səmimi söhbətləri və görüşləri heç bir zaman unutmurlar. İsmail Cəfərli, Şahin Mirzəyev, Lənkəran.